Bu videoda 10, 100 və 1000 vurğuna malik olan ədədlərin vurulması və vurma əlamətləri ilə tanış olacaq. Gəlin misala baxaq. 800 vurulsun, 400 hasilini hesablayaq. Əvvəlcə videonu dayandırıb misalı özünüz həll etməyə çalışın. İndi isə gəlin birgə hesablayaq. Misallar üzərində çox işlədikdə vərdiş yaranır və bu tipli misalları asanlıqla şifahi şəkildə əldə etmək olur. Birinci vuruq 800-dür, yəni burada 8 yüzlük var. 800, 8 vurulsun, 100-ə bərabərdir. İkinci vuruq isə 400-dür, yəni 4 vurulsun 100. Beləliklə, 8 vurulsun 100, vurulsun 4 vurulsun 100. Vurmanın yer dəyişmə qanununa görə, vuruqların yerini dəyişdikdə hasil dəyişmir. Yəni, misalda vuruqların yerini dəyişə bilərik. İkinci və üçüncü vuruqların yerini dəyişək. 8 vurulsun 4, vurulsun 100, vurulsun 100. Bu şəkildə həll etmək daha asan olacaq. 8 vurulsun 4 nəyə bərabər olacaq? Bu, 32-dir. Beləliklə, 32 vurulsun 100 vurulsun 100 nəyə bərabərdir? Bunu hesablamağın bir neçə yolu var. Gəlin, ən rahat yola baxaq. Burada hesablayaq. 10 vurulsun 100 bərabərdir 1000. Deməli, 100 vurulsun 100 bərabərdir 10 vurulsun 1000 və ya 10.000. Deməli, buradakı bərabərdir 10.000-ə. Burada 2 sıfır və sonra başqa 2 sıfır var. Deməli, ümumilikdə 4 sıfır var. Sonra burada 4 sıfır var. Çünki hər dəfə 10-a vuranda 1 sıfır əlavə edirik. 100-ə vuranda 2 sıfır əlavə edirik. Minə vursaq, 3 sıfır əlavə edərik. Deməli, burada 32 vurulsun 10.000 var. Gəlin görək, bu nəyə bərabər olacaq? 32 vurulsun 1000 bərabərdir 32.000. Amma bu, 32 vurulsun 10.000-dir. Bu da bərabər olacaq 320.000-ə. Beləliklə, gəlin baxaq. 32 vurulsun 1 və ardınca 4 sıfır. Bərabərdir 32 və ardınca 4 sıfıra. Bu 32 10.000-likdir, yəni 320.000-dir. Başqa bir yola baxsaq, 8 vurulsun 4 bərabərdir 32. Burada 2 sıfır və burada da 2 sıfır var. Ümumilikdə 4 sıfır edir. Deməli, burada 4 sıfır var. Bunu sadəcə əzbərləməyin. Mahiyyətini başa düşün. Cavab belə alınır, çünki bu 8 yüzlük vurulsun 4 yüzlükdür. 8 vurulsun 4, 32-yə bərabərdir. 100 vurulsun 100 isə həmin 4 sıfırı aldığımız yerdir. Gəlin başqa bir misala baxaq. (30 vurulsun 70) ya da (30 vurulsun 700) ifadəsini hesablayaq. Videonu dayandırıb, özünüz həll etməyə çalışın. Bu ifadəni əvvəlki kimi həll edə bilərik. 30, 3 vurulsun 10-dur, vurulsun 700. Yəni, 7 vurulsun 100. Əgər 3 vurulsun 7 bərabərdir 21, vurulsun 10 vurulsun 100, bu bərabərdir 1000 olarsa, o zaman 21 vurulsun 1000, nəyə bərabər olacaq? Bu bərabər olacaq 21.000-ə. Gəlin bir daha baxaq və mahiyyətini başa düşməyə çalışaq. 3 vurulsun 7 bərabərdir 21. Sonra bunu vururuq 10-a və sonra 100-ə. Deməli, 1, 2, 3 sıfır var. 1, 2, 3 sıfır. Daha bir misala baxaq.
2000 vurulsun. 8000. Videonu dayandırıb özünüz həll etməyə çalışın. Çalışın şifahi həll edin. Əgər yazılı həll edirsinizsə, səhv etmə ehtimalı azalır. Siz artıq anlamış olmalısınız. Siz bunu tez həll edə bilərsiniz. 2 vurulsun 8 bərabərdir 16-ya. Sonra burada 3 üstə gəl 3 sıfır var. Bu olacaq 6 sıfır. 1, 2, 3, 4, 5, 6. Cavab 16 milyon olacaq. İndi gəlin sıfırları hesablayarkən nə etdiyimizə baxaq. Bu ifadə 2 vurulsun 1000, vurulsun 8, vurulsun 1000 ilə eynidir. 8 vurulsun 1000 və sonra vuruqların yerini dəyişirik və 2-ni 8-ə vururuq. 2-ni 8-ə vururuq və nəticədə 16 alırıq. Sonra bunu 1000 vurulsun 1000-ə vururuq. Deməli, vurulsun 1000, vurulsun 1000. Bu da bərabərdir 1000 minlik, yəni 1 milyon. Bu 1 milyondur. Deməli, 1000 vurulsun 1000, 3 sıfır, 3 sıfır var və bu edir 6 sıfır. 1000 minlik 1 milyondur. 16 vurulsun 1 milyon, bərabərdir 16 milyon. Beləliklə, siz bu üsulla 10-a, 100-ə, 1000-ə və hətta milyona bölünən ədədlərin hasilini daha asan hesablaya bilərsiniz.